İran'ın Sistan ve Baluchistan eyaletinin Pakistan'la sərhəddə yerleşen Kəligan kəndində sepah qüvvələri tərəfindən yüzlərlə uzunqulaq öldürülüb. Bəluç fəalların verdiyi məlumata görə, fevralın 14-də sepah qüvvələri Kəligan sərhəd bölgəsində yanacaq qaçaqmalçılığı bəhanəsi ilə Bəluç əhaliyə məxsus yüzlərlə uzunqulağı gülləbaran öldürüb. Xatırladaq ki, İranın Pakistanla həm sərhəd yaşayış məntəqələrində yaşayan əhali yaşayış xərclərini təmin etmək üçün qonşu ölkədən ucuz qiymətə yanacaq və digər tələbat malları gətirib satırlar.